Hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa video sonundakı baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 3 sot torpaq sahəsində inşa olunub. 2 mərtəbə 4 otaqdan ibarətdir. Şəxsi tikili evdir. Sənəd torpağın kupçasıdır. Evə də kupça almaq olar. Ətrafı tam yaşayışdır. Qeyd etdiyim kimi yerləşdiyi yerdə Sabırcıdan Zabrat bir qəsəbəsidir. Sol tərəfdən də evin arxasına keçid mümkündür. Kanalizasiya sistemi mərkəzidir. Yolu asfaltdır. Evdə də yaşayış olduğu üçün hər bir şəraiti var. İstilik sistemi də kombidir. Sağ tərəfdə ağac və güllər əkilib. Daxil olaq evə. Daxil olduq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Sağ tərəfdə hamam və sanitar qovşaq ikisi birlikdə. Dəhlizdən solda mətbəx yerləşir. Qeyd etdiyim kimi satış zamanı əşyalar evdə qalacaq. Elektronika da daxildir bu əşyalara. Ev şəxsi özünə tikilmiş evdir. Və bura qonaq otağı. Qalxaq ikinci mərtəbəyə. Bura ikinci mərtəbənin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Hamam və sanitar qovşaq. İkisi birlikdə. Dəhlizdən solda bir otaq. Sağda ikinci yataq otağı. Ev qeyd etdiyim kimi şəxsi özünə tikilmiş evdir. Və burada üçüncü yataq otağı, ikinci mərtəbəyə aid. Elanı təkrarən yeniləyim. Ev yerləşir Sabunçu rayonu Zabrat 1 qəsəbəsində. 3 sotda 2 mərtəbə 4 otaqdan ibarətdir. Şəxsi özünə tikilmiş evdir. Satış zamanı əşyalar evdə qalacaq. Qiymət 170 min manat. Real alıcıya endirim mümkündür. Qiyməti yenidən qeyd edim, 170 min manat. Sənəddə torpağın kupçasıdır, evə də kupça almaq olur. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.